Bu deməkdir ki, ölkə başçısı əhaliyə artıq ərzaq təminatından bağlı vəd verə bilir. Əgər buğdaya olan tələbatımızı ödəyə bilmiriksə, bu hakimiyyət bizim nəyimizə gərəkdir? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert ölkənin pis vəziyyətə düşdüyünü, ölkəyə daha baha qiymətə məhsulların gətirildiyini, alıcılıq qabiliyyətinin isə xeyli aşağı düşdüyünü bildirib. Və İlham Əliyevə bu il dedizdirdilər ki, deməli, ölkə özünün ərzaq buğdasına olan tələbatını ödəyə bilməyəcək. İlham Əliyev deyir ki, mən təminat verə bilmərəm 100% ki, ölkə ərzaq buğdasına olan tələbatını ödəyə biləcək. Amma keçən il, ondan əvvəlki il, yəni son bir 7-8 ildə həmişə deyirdi ki, Azərbaycan özünün ərzaq buğdasına olan ehtiyacını 100% ödəyəcək ona görə ki, Azərbaycanda 20-dən çox iri fermer təsərrüfatları. Sonra 41 aqropark yaradılıb və daha bir neçəsi yaradılacaq. Ümumilikdə 53 aqropark yaradılacaq. Təsəvvür edin, bu nə deməkdir? Bu deməkdir ki, ölkə başçısı əhaliyə artıq ərzaq təminatından bağlı vəd verə bilir. Buğda çox vacib bir ərzaq. Buğda çörək demək. Buğda un məmulatlarıdır. Buğda deməli verməşil demək. Buğda spagetti deməkdir. Yəni əgər biz deməli buğduya olan ehtiyacımızı ödəyə bilmiriksə, onda bu hökumət bizim nəyimizə gərəkdir? Niyə onda bu hökumət bu ölkənin deyək ki gələcəyini, taleyini həll etməlidir. Uşaq pulu vermə. Deməli, buğda istehsal edə bilmə, ət istehsal edə bilmə, süd istehsal edə bilmə, yumurta istehsal edə bilmə, bitki yağı istehsal edə bilmə, şəkər istehsal edə bilmə. Bax, bunların hamısını göstərici xeyli aşağı. Hətta çay istehsal edə bilmə. Hətta çay istehsal edə bilmə. Yaxşı, bu hökumət bizim nəyimizə lazımdır, Fərbək? Hələ mən demirəm ki, sənaye məhsulları da. Qardaşım, sən adicə bu əhalinin çörəyə olan tələbatını ödəyə bilmirsən. Sən nəyimizə gərəksən? Bir də başqa işlə məşğul olun. Hansı işi bacarırsınız, onunla məşğul olun. Qoyun o işin öhdəsindən gələ biləcək adam gəlsin, o sahəni idarə eləsin. Vəd verər, həyata keçirər, qalar, gözümün üstə yeri var. Bacarmaz, o da gedər. Bunlar necə düşünür? Bunlar başa düşmürlərmi ki, bu hakimiyyət məsələsi? Bu elə belə deyil. Elə mən istədim, gəldim, bacarmadım, yenə oturacam burada. Belə deyil. Yəni, ölkə düşüb pis vəziyyətə. Təsəvvür edin, onsuz da insanların alıcılıq qabiliyyəti aşağı. Digər tərəfdən ölkə daha bahalı mallar gəlir, məhsullar gəlir. Deməli, indi o malın məhsulun qiyməti qalxır. Daxildə də istehsal olan malın məhsulun qiyməti qalxır. Ölkə əhalisinin alıcılıq qabiliyyəti aşağı düşür, kəskin şəkildə aşağı düşür. İndi ət son vaxtlar bahalaşır. Deməli, süd məhsulları kəskin şəkildə bahalaşıb. Təsəvvür edin, mən bir neçə ay bundan qabaq 90 qəpiyə aldığım kəsmiyi, indi ən ucuzunu 1 manat 80 qəpiyə iki dəfə bahalaşır. Süd məhsulu. Ət məhsulları bahalaşıb, süd məhsulları bahalaşıb, iş yerləri yox, alıcılıq qabiliyyəti aşağı düşür, uşaq pulu verilmir, 250 min adam pensiyadan məhrum olub. Nə istəyirsiniz siz bu millətdən? Nə verib ala bilmirsiniz bu millətə? Niyə bu günə salmışsınız bu milləti? Əhalinin durumu olduqca acınacaqlı və bunların da sanki bu ölkədə yaşamırlar. Bunlar elə gözəl həyat sürür.